Dostlar, hər birinizi xoş gördük. Gəlin baxaq. Gəlir, xərc, qazan. Müştəri mağazada siyahıda göstərilən məhsulları aldığı məhsulların satışından nə qədər gəlir əldə olundu? Kələmin kilosuna baxırıq ki, 80 qəpikdir. 80 qəpikdir. 1 kilosu 5 kilo alsam, 5-i vururam 80-ə. Eləyir 400 qəpik. Bunu da manatı çevirsəm 4 manat. 7 dəstə göyərti. Göyərtimizin biri 15 qəpikdir. 7 dəstə alacağım. 35 3 yadda 105 qəpik. Bu nə deməkdir? 1 manat 5 qəpik. Pomidor. Pomidorumuza baxaq. Pomidorumuz 70 qəpikdir. Neçə kilo alıram? 8 kilo alıram 70 qəpikdir. Baxırıq. 80-i 70-ə vuranda 8-i 7. Əgər 8-i 7-yə vurmağı bacarmışsa 8-i 7-yə vuranda 56. Yanına 0 qoyanda 560 qəpik. Yəni 5 manat 60 qəpik. Keçirəm 4 kilo üzümə. Üzümün kilosu 2 manat 30 qəpikdir. Bunu birbaşa qəpiyə çevirsəm 230 qəpik. 230 qəpiyi ya da 2 manat 30 qəpiyi belə vurub 4-də də vura bilərsiniz. Necə rahatdır sizə. Baxıram. 0-ı 4-ə vuranda 0, 3-ü 4-ə vuranda 12, 1 yadda, 8, 1 yadda var da 920 qəpik. O da eləyir 9 manat 20 qəpik. Ümumi bizdən gəliri soruşur. Ümumi gəlir 4 manat, üstə gəlinsin 1 manat 5 qəpik, üstə gəlsin 5 manat 60 qəpik, üstə gəlsin 9 manat 20 qəpik. Manatları bir toplayacağım. Qəpiklər 4 manat, 1 manat 5, 5-in üstə 5, 10, 10-un üstə 9, 19 manat. İndi qəpiklərə keçək. 5 qəpik, 60, 65, 65-in üstə də 20, 85 qəpik. Qeyd edirik. Keçək ikinci sualımıza. Mağazada işləyən satıcının bir həftədə gəlir 160 manat təşkil edir. Göstərilən həftələr ərzində onun gəliri nə qədər olacaq? Yəni bir həftəyə 160-da 160-ı vuraram 3-ə. 0, 6-cı 18, 1 yadda, 3, 1 yadda var da 480 manat. 5 həftəyə 160-ı vuraram. Həmişə bir həftənin qiymətini saya vuracam. 0, 30, 3 yadda, 5, 8 manat, 800 manat. En həftədə olanda 160-ı vuraram. Yəni neçə deyirsə, enə vuracam bu cür şəkildə. Kafe gün ərzində 72 çay, 67 stəkan qəhvə, 25 stəkan portağal şirəsi satıldı. Bir gün kafedə bu satışdan cəmi neçə manat gəlir əldə edildi. Gəlin baxaq. 72 fincan çaydır. Bu çayımızdır. Fincanın biri neçədir? Çayın biri. Görürəm ki 1 manatdır. 72-nin 1-ə vuranda 72 manat edir. Qəhvəyə baxaq. Qəhvə. Qəhvədən 67 stəkan satılıb. Qəhvənin kilosu neçədir? 2 manatdır. 4, 1 yadda 12, 13, 134 manat da belədir. Keçirəm sonra portağala. Portağalın 25 stəkan satılıbdır. Vuracam qiyməti neçədir? Bir stəkanın qiyməti 3 manat. Bu da elədir 75 manat. Və bizdə cəmi deyir. Yəni 72 üstə gəlsin 134, üstə gəlsin 75. 72 ilə 75-im 149. 134 ilə də 149-u toplasam 3 bir yadda 7, 8, 283 manat yazırıq. 283 manat. Keçək növbəti suala. Boş xanalara uyğun gələn ədədləri yaz. Biz bilirik ki, gəlirdən xərcə çıxanda nə olur? Qazancı olur. Yəni 37-dən 19 çıxanda 18 manat edəcək. Yəni gəlirdən xərc çıxanda 429 edirsə 900. Deməli 57-dən 429-u çıxacaq. 17-dən 9 çıxanda 8, burada qaldı 4. 4-dən də 2, 2. 9-dan 4 çıxanda 528 manat etmiş oldu. İndi gəlir tapmaq üçün mən
xərclə qazancı nə edəcəm? Toplayacağım. Yəni 245 üstə gəlsin 158 qəpik sonra yazaram. Əvvəl manatlar 13 bir yadda, 9 0 bir yadda, 3 403 manat. 403 manat 50 qəpik. Keçək növbətisinə. Yenə deyirəm, gəlirdən xərci çıxanda nə edir? Gəlirdən xərci çıxdığımız zaman qazanc yaranır. Yəni 35-dən 23 çıxanda 12. Görünmürsə bunu 12. 178-dən 178 çıxanda 0. Baxırıq. Burada isə əksinə topla. Qazancla xərci toplayanda gəliri tapmaq olur. 365. 460-dan 287 3 bir yadda götürmüşdük. 5 15-dən 8 7. Burada 3 qaldı. 3-dən 2 173. 540-dan 125 çıxacağıq. Çünki əgər mən xərci tapmaq istəyirəmsə gəlirdən qazancımı çıxıram. 10-dan 5 5. Burada 3 qaldı. 3-dən 2 1. Burada da 5-dən 1 çıxanda 415. Keçək bura. 218-dən neçə çıxanda 0 eləyir. Elə 218 etmiş olacaq. Keçək növbəti məsələlərimizə baxaq. 4 nəfərlik ailədə atanın aylıq maaşı 622 manat, ananın aylıq maaşı isə 369 manat. Ay ərzində ərzağa 450 manat, digər xərclərə 210 manat sərf olunur. Oğul və qızın hər birinin aylıq xərci 40 manatdır. Ailənin aylıq yığımı nə qədər olmuş olacaq? Biz bunu tapmaq üçün burada birinci sualdan söhbət gedir. Birinci ana ilə atanın maaşını 622 üstə gəlsin 369. Bura 1 8 9 991 manat aya gələn gəlirdi. Sonra nə edəcəm? Bunu bir dənə ifadə ilə də yaza bilərdim, amma istəyirəm ki, ardıcıl göstərim. Çəkilən xərclər 450 manat pul xərcləmişəm ərzağa. Digər xərclərə 210 manat. 40 manat hər iki uşağa. 40 40 80. 80 gəlsəm 290. 290 da bunun üstünə gəlsəm 450-nin üstə 290. 740 manat eləyəcək. 740 manat. Biz də yığımı tapmaq üçün gəlirdən 991-dən çıxmalıyıq nəyi? Xərci. Ümumi xərci. Çıxıram 1. O da deməli 9-dan 4 çıxanda 5. 251 manat yığımdır. Növbəti sual belədir. İkinci sualdan söhbət gedir. Deyir, aylıq gəlir və xərc dəyişməzsə 3 ay ərzində yığım nə qədər olacaq? Yəni gəlir və xərcimiz dəyişmir. Onda mən hər ay 251 manat yığıram. 3 aydan söhbət gedir, 3-ə vuracam. 1-i 3-ə vuranda 3, 5-i 3-ə vuranda 15, 1 yadda. 2 dəfə 3-üm 6, bir də yadda vardı 753. Deməli 753 manat etmiş olacaq. Gəlin növbəti suala baxaq. Dəmirçi düzəltdiyi hər manqalı 36 manata satır. O bir manqal düzəltmək üçün 27 manat pul xərcləyir. Dəmirçi bir manqalın satışından nə qədər qazanc əldə edir? 27 manat xərci mayasıdır. 36 manata satırsa, bizə demişik ki, gəlirdən xərci çıxanda 36-dan 27 çıxsam 9 manat gəlir əldə etmiş olur. İndi cədvəli tamamla. Qazanc satılan manqalların sayı. Bir dənəsini 9 manatdan satsa 9, 2 dəfə 9-um 18, 3 dəfə 9-um 27, 4 dəfə 9-um 36, 7 dəfə 9-um 63. Deməli 9 dənə 10-um 90, 9 dənə n-im 9 vurulsun n. Yəni n bilinmir də say nə qədər. Deyir ki, o neçə manqal satsa 324 manat qazanc əldə etmiş olacaq. Bax, onun neçə dənə manqal satdığını biz bilmirik. N-lə işarə edirik. Manqalın birindən qazancı neçə manat idi? Qazancı. Bayaq dedik, qazancı 9 manat idi. Düzdür, n vurulsun 9. Qazanc 324-dürsə, n-i tapmaqdan ötürü 324-ü bölərəm 9-a.
N də bərabərdir. 32-nin içində 9, 3 dəfə 27. 27, 54-ün içində 9, 6 dəfə. Yəni, neynədir? Nə qədər qazanc əldə edə bilər? Neçə manqal satsa, 36 manqal satmış olsa, 324 manat gəlir əldə etmiş olar. Dərzi 6 şalvar tikmək üçün 180 manat pul xərclədi. Yəni, 180 manatı 6-ya bölsəm, 6 şalvara bölsəm, 1 şalvara düşən qiymət 30 manatdır. 1 şalvar. 1 şalvar. Bu nədir? Xərc. Qabağından yazaq xərci. Xərclədiyi puldur. 1 şalvara 30 manat xərcləyir. O şalvarın birini 45 manata satır. Qazancı necə taparıq? Gəlirdən 45 manatdan 30 manata çıxsam, 15 manat nə olur? Qazanc. Ticarətçi içində 25 kiloqram alma yaşayır. Kəndlidən müəyyən qiyməti pula alır. O 1 kiloqram almanı 2 manata satır. Bir yeşik almadan 10 manat qazanc əldə edibdir. 10 manat qazanc əldə edibdir. 25 kilonu 2 manatdan satanda nə qədər eləyir? 50 manat. Bu nədir? Satdı. Neçə qiyməti alırsa, bax, 25 kilonu neçədən alır? Xərci bilmirəm nədir. Amma 25 kilonu 2 manatdan satır. Bu onun gəliridir. Xərci bilmirəm hələ ki. Xərcdən xəbərim yoxdur. 10 manat qazanc əldə edibdir. Bizə nə demişik ki, gəlirdən xərci çıxanda qazanc eləyir. Onda gəlirdən, mən gəlirdən qazancı çıxsam, yəni 50 manatdan biz demişdik ki, gəlir, çıxılsın xərc, bərabərdir qazanc. Düzdür? Mənim gəlirim bəllidir, 50-dir. Amma xərcim bəlli deyil, qazancım da 10 manatdır. Düzdür? O zaman 50-dən mən 10-u çıxaram ki, 40 manat xərci tapım. Düzdür? 25 kilonu neçədən satıbdır xərci? 25 kilonu, bax, 25-i nəyə vurub ki, 40 manat eləyibdir. Onda mən 40-ı bölərəm 25-ə. Deyəcəksiniz, mənimə 40-ı 25-ə bölmək olmur. Bunu qəpiyə çevirəcəm. 4000-i böləcəm 25-ə. 40-ın içində 25 bir dəfədir. 15-in içində olmur. 150-nin içində deməli 25 6 dəfə. 0-da bölünə qoyanda 160 qəpik. Yəni 1 manat 60 qəpikdən neyniyibdir? Bir yeşik almanı kəndli neçəyə aldı? 40 manata. Bizə sual nəyi vermişdi? Ticarətçi bir yeşik almanın satışından nə qədər gəlir əldə etdi? Bunun sualının qabağından özünü yazdım. Yəni 25-i vuranda 2-yə 50 onun gəliridir. Bir yeşik almanı kəndindən neçə aldı? Bunun bura ehtiyac yoxdur bu hissəsinə. Sadəcə bizdən yeşiyi soruşurdu. 40 manat alıbdı. Amma bizdən soruşsaydı 1 kilo almanı neçədən alıbdı? Onda 40-ı bölərdim 25-ə tapardım. Yəni mənə burada sadəcə 40 manat yazmış olacam.